Abşeron rayonunda əmək yarmarkası keçirilib. Dövlət Məşğulluq Agentliyinin Abşeron Xızı Regional Məşğulluq Filialının təşkilatçılığı ilə iş axtaran və işsiz şəxslərə müxtəlif vakansiyalar təqdim olunub. Abşeron rayonu Xırdalan şəhərində təşkil olunan yarmarkada təqdim edilən vakansiyalar əsasən istehsal, xidmət, bank, satış və digər sahələrə əhatə edirdi. Hal-hazırda bizdə aktiv olan vakansiyalar 7 dənə vakansiya var. Fəhlə də, operator da, avtokar sürücüsüdür, ambardarıdır. İstehsal sahəsi olduğuna görə operator, fəhlə, satış təmsilçisi, ofis meneceri 10 vakansiyayla burada iştirak edirik. 13 vakansiya ilə qatılmışıq yarmarkaya. Tarix, idman müəllimi, ingilis dili müəllimi, rus bölməsi üçün müəllim. Müəllimlər üçün açıq dərs təşkil edirik və sonra 3 aylıq sınaq müddətindən sonra müqavilə əsasında işə götürürük. 3-4 vakansiyayla çıxış edirik. Əsas bizim tələb elədiyimiz, yəni vakansiyalar metal cilalayıcıdır, metalın əridicisidir, elektrik qaynaqçısıdır və qəlibləyici vəzifələrdir. Bunlar peşə ixtisas bilikləri tələb edir. Ona görə də burada həmin namizədlərə daha çox üstünlük veririk. Vakansiyalar üzrə müraciət edən işsiz və iş axtaran şəxslərdən CV-lər qəbul edilərək nəzərdən keçirildi. Uyğun namizədlər növbəti mərhələyə iştirak hüququ qazandı. CV-lərimizi təqdim eləmişik və geri dönüş olaraq şirkətlərdən gözləyirik. Ali təhsilliyə mühəndis işləyən üzrə vakansiyalara müraciət eləmişdim. Bir neçə yerdən almışam cavab. Magistr tələbəsiyəm, birinci kursa bu ildən daxil olmuşam. Yəni iş axtarıram, hələ ki müsbət bir rəy görməmişəm. Yarmarkada ümumilikdə 22 müəssisə tərəfindən 130 müxtəlif vakansiya təqdim olundu. Abşeron Xızı Regional Məşğulluq Filialı tərəfindən artıq 4-cü əmək yarmarkası keçirilib. Bu yarmarkalarda ümumilikdə 197 müəssisə olmaqla 570 vakansiya təqdim olunmuşdur. Əsas məqsəd işə axtaran və işə götürənlərin bir araya gətirilməsi və onların məşğulluğunun təmin edilməsidir. Daha geniş planda növbəti yarmarkaların həyata keçirilməsi nəzərdə tutulur. Səbinə Qurban, Səbinə Həsənova, Feyruz Rasimoğlu, ARB Xəbər.